İzdivac verilişindən sonra məşhurlaşan Hanifə Gürdal yenidən gündəmə gəlib. Biqaz xəbər verir ki, onun sevgilisi ilə yaşadığı səmimi anların görüntüsü sosial şəbəkələrdə yayılıb. Hanifə videoya şərh yazaraq, "İndi xəstəxanadayıq, çünki sümükləri qırılıb" sözlərini yazıb. O, son günlərdə etdiyi paylaşımlarına görə tənqid olunub. Belə ki, əvvəllər daima hicab bağlayan Hanifə bu tərs paylaşım etdiyinə görə bir mənalı qarşılanmayıb. Onu bu hərəkətinə görə qınayanlar da olub, dəstəkləyənlər də.